Salam, hər vaxtınız xeyir olsun. Salamlayıram hər kəsi. Sevimli, əziz, dəyərli ə, YouTube kanalımın istifadəçiləri, abunəçiləri. Hoş gördüm sizləri. Gün hansı saatında olursunuz, məni izləyirsinizsə YouTube kanalıma xoş gəlmisiniz. Deməli belə, gördüyünüz bu boşqa, bu qaşıq, bu qaynar su və bu kətan toxumu. Bununla kətan toxumundan Super botoks effekti, botoks effekti yaradacaq bir maska hazırlayacağım. 80 qəpi almışam, sərf eləmirəm sərahat marketdən. Kətan toxumu bütün marketlərdə, supermarketlərdə Asanlı Əliyev əldə edə bilərsiniz. Ən bahası 1 manat ala bilərsiniz, ondan baha deyil. Bizə nə lazım olacaq? Kətan toxumu, bir dənə boşqab. Bu boşqab ağzı bağlı boşqabdır məndə, onu da deyəcəm niyəsi, ağzı bağlı bir e, fincanda qaynamırsu. E, deməli kətan toxumundan və bir xörək qaşığı. Kətan toxumundan bir xörək qaşığı götürəcəm mən. Hə, e, götürəsəm. Baxın, bir xörək qaşığı aldım kətan toxumundan. Bu boşqabın içinə əlavə elədim. Və bu qaynamış suyu əlavə eləyirəm boşqabın içinə. Əlavə. Çoxunda kənara da atdım, amma eyni bir yox. Demək belə. Bunu yaxşıca qarışdırırıq. Qab nazım bağlayım. Belə. Bunu qəşəng qarışdırdıq. 1 saat ərzində dəmə qayırıq. E, yəni evdə belə bir qabınız yoxdursa, bu termos, yəni işini görən bir qabdır. Termos, balaca bir termosdur. Termosda da eləyə bilərsiniz, balaca termosunuz varsa. Yoxdursa, hansı ağlı, ağzı bağlı bir chaşqada da eləyə bilərsiniz. Adi bir e, yəni bir fincan su tutacaq qədər bankədə də eləyə bilərsiniz. E, Burda məqsəd odur ki, bu kətan toxumu yaxşıca dəmlənməlidir 1 saat ərzində. 1 saatdan sonra bu kətan toxumu öz jeləsini, tərkibindəki jeləsini bu qaynar su vasitəsilə təmiz buraxacaq. Amma 1 saat saxlamanın şərti bir də su mütləq qaynar olmalıdır. Jeləni buraxandan sonra kətan toxumunu nə edirsiniz onu? Bir marla köməyi ilə ya da bir hansı süzgəç köməyi ilə bu toxumları jelədən ayırırsınız və bu o, yerdə qalan jeləni bir dənə boş qaba ağzı bağlı bir dənə boş qaba yığıb saxlayırsız soyuducda. Düz 1 ay saxlamaq olar. Yəni 1 ay ərzində heç nə olmayacaq. Təbii ki, heç nə başqa əlavələr etməsəz. Və 1 ay ərzində hər axşam hər axşam da eləyə bilməsəz, ən azı gündə 2-3 dəfə bujilə, jelle ilə özünüz görəcəksiz, elə qvamına gələcək. Jelle ilə ə, üzünüzə maska eləyirsiniz və o 15 dəqiqə, 20 dəqiqə, yəni nə qədər bacarsanız saxlayın, heç bir ziyan yoxdur. Üzünüz çox gözəl olacaq, həqiqətən. Yüpyumşaq olacaq. Üzünüzdə botoks effekti yaranacaq. Və üzünüzdə sallanan dəri, yanaqların sallanmış yanaqlar, ağız ətrafında sallanmış yəni dəri, onlar bütün hamısı aradan qalxacaq və özünüzdə 5-6 yaş ən azı gəncləşmə hiss eləyəcəksiniz. İndi mənim burada kətan toxumum dəmlənməyə başlayıb. 1 saatdan sonra mən bunu süzəcəm və onun istifadəsini ayrı bir video şəklində sizinlə paylaşacağam inşallah. Belə əzizlərim, videonu yekunlaşdırıram və yekunlaşdırmadan ümid edirəm ki, yekunlaşdırmamışdan öncə deyim ki, Bəyənirsinizsə videonu like etməyi unutmayın. Bildirişlərdən xəbərdar olmaq üçün zəng qov düyməsini mütləq basın. Iı, abunəliyin abunəliyiniz aktiv olsun ki, bildirişlər, yeni paylaşımlar sizin telefonunuza gəlsin. Özünüzə yaxşı baxın, hər zaman gözəl olun. Yorumlarınızı, təkliflərinizi, etirazlarınızı gözləyirəm. Hələlik